Səhər çağı davam edir və biz bugün Azərbaycan incəsənətində, Azərbaycan mədəniyyətində xüsusi rolu olan və əgər biz miniatür əsərlərə Azərbaycan tarixinə nəzər salsaq görərik ki, bu qanun alətinin nə kimi önəmi olub. Bəli. Qanun aləti hər zaman Azərbaycan var olduqca saraylarda səslənib, bunun gözəl böyük bir tarixi var. Sonradan bir çox əsərlər rus dilində yazıldığından tərcümədə məhz kanon olaraq səsləndi, amma bunun əsil adı qanun. Qanundur və bu qanun alətində bugün Azərbaycan Respublikasının əməkdar artisti, Azərbaycan televiziyasının aparıcısı, dəyərli dostumuz, istedadlı Rəşad İlyasov bizimlə bərabərdir ki, Bəli. O həm nəğmələr səsləndirəcək, həm də bu qanuna yeni bir nəfəs verəcək. Rəşad İlyasov, xoş gəlmişsiniz, salamlayırıq sizi. Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Mən də salamlayıram bütün bizi izləyənləri. Xalqımızın sabahı xeyir olsun. Birlik günümüzü yaşadık bu yaxınlarda, həmrəlik günümüzü yaşadık, həmişə var olaq, həmrəy olaq, nəinki bütün 10 milyon, bütün 60 milyon. Biz bütün dünyaya buradan xitab edirik, var olsun Azərbaycanımız deyirik. Yeni ildə gəldi, yeni səhifə, yeni arzular, gənclərimizin önünə yeni-yeni məsuliyyətlər düşür. Ona görə mən gənclərimizə xitab edirəm, uğurlar arzularam. Nur, sənə təşəkkür edirəm kanun haqqında. Kiçicik də olsa belə, amma ətraflı, müfəssəl bir məlumat verdin tanışaçılarımıza. Xanımımız sağ olsunlar. Eşq olsun Azərbaycan televiziyamızın səhərinə. Biz təşəkkür edirik. Gözəl bir ifa işləyik. Böyük məmnuniyyətlə gözəl bir ifa ilə başlayaq. İlk mahnımı deyim. Buyurun. Çox maraqlı bir işdir. Faiq Hüseynov. Mən buradan salamlayıram dəyərli xalq artistimizi. Onun zəngi ilə bu mahnı yarandı. Dedi, Rəşad, Rəsul Urzanın bir sözlərini tapıb yazıcı Anar. Anar müəllimə də buradan salam olsun. Çox gözəl sözlərdir və elə bir bugünün sözləridir. Çox yaxşı dil mahnı çıxıb, bunu səndə yaxşı anlar. Mən də işlədim mahnını sizin üçün hazırladım. Azərbaycan əskərini adlanır. Mükəmməl bir nəğmədir, mükəmməl bir ifadə sözün əsli mənasında baxdım sizə ki, ordumuza dəstək olacaq. Eşitdiyim ən gözəl nəğmələrdən biri və birincisidir. Çox sağ olun.